Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la NATO'nun başkatibi Jens Stoltenberg arasında telefon danışığı olub. Türkiye Prezidentinin mətbuat xidmətindən bildirilib ki, liderler qarşılıqlı maraq doğuran məsələlər barədə danışıblar. Onlar həmçinin yaxın şərtdəki durumu, o cümlədən İsrail ilə Fələstin arasındakı hərbi toqquşmanı müzakirə ediblər. Qeyd olunub ki, Türkiyə regionda sabitliyin əldə olunması üçün bütün səyləri göstərməyə hazırdır. Erdoğan həmçinin qərb ölkələrinin mövqelərinin yaxın şərqdəki vəziyyətə mənfi təsir etdiyini söyləyib.